Hansı məşhurun övladı müğənni oldu? Kimin sənət həyatı uğursuzluqla nəticələndi? Heç kim öz malına, öz aşına turş deməzdə, deyirlər. Hansı məşhur övladına dəstək olmadı? Xəbərdar olmaq istəyənlər, gözünüz hər şey daxildə olsun. Bax belə, sabahınız xeyr olsun. Səhv salıram. Soruşun, niyə səhv salıram? Çünki ekranlarda burada gözləyirəm ki, mənim monitorda verəcəli deyəcəm, sabahınız xeyr olsun. Sən demə, ora baxım deməliyəm. Onun üçün biraz gecikmə olur, üzrlü sayın. Sabahınız xeyr olsun. Gününüz uğurlu başlasın. Səhər saat 10:00-ı görsədirsə, əminik ki, hər zaman olduğu kimi hər şey daxil verilişini izləyirsiniz. Bəli. Əslində, bu günləri yenədən hazırlıqlı gəlmişik sizin görüşünüzə. Məşhurların, onlardan da məşhur övladlarla bugün danışacaq. Ümumiyyətlə, niyə hər zaman müğənni mi deyim, aktrisa mı deyim, aparıcı mı deyim, bir çox hallarda rastımıza gəlir ki, onlar valideynlərinin yolunu davam etmək istəyir. Amma bununla valideyn razıdır yoxsa yox, açıqlamaları elə hər şey daxilin canlı efirində dinləyəcəksiniz. Onun üçün gözünüz bizdə olsun. Bu günləri tək bu deyil mövzumuz. Bu günləri yenədən Xəzər telekanalında yayımlanan yeni-yeni seriallar haqqında da danışacaq təbii ki, amma yenə də mövzularımızı unutmamaq şərti ilə. Bir daha anonslarımızı izləyirik, daha sonra yenidən studiyadayıq. Can qrupu nəsərsiz? Əla. Əlasız, biz də əlayıq. Gəlsin anonslar. Hansı məşhurun övladı müğənni oldu? Kimin sənət həyatı uğursuzluqla nəticələndi? Heç kim öz malına, öz aşına turş deməzdə, deyirlər. Hansı məşhur övladına dəstək olmadı? Xəbərdar olmaq istəyənlər, gözünüz hər şey daxildə olsun. Əslində mahnı gözləyirdim sizdən. Nə oldu? Mən də əslində mahnı gözləyirdim. Siz də gözləyirdiniz. Onda sizdən gəlsin hələ ki. Azərbaycanım, Azeyran balasım, sənin üçün olmuşam, bu yerdə qalasım. Mən istəyirəm, siz bizə ümumilikdə bir mahnı oxuyasınız, nə? Zəngilan da bizimdir, Azərbaycan da bizimdir, hamısını xahiş edirəm, ümumilikdə. Qısa, konkret olsun. Qısa, lakonik cavab gözləyirəm. Bizimdir, bizimdir, Zəngilan da bizimdir. Bizimdir, bizimdir, Qubadlı da bizimdir. Bizimdir, bizimdir, Masallı da bizimdir. Bizimdir, bizimdir, Azərbaycan bizimdir. Ki, biraz hazır cavab olun. Əgər biz qısa bizə vaxt veriblərsə, yəni 10 saniyə mən sizə desəm məharətinizi görsədim, mənim kimi olun, yıxılın. Mahnı gəlsin. Just do.
Təşəkkür edirik. Bundan sonra qızlarımız artıq bu mahnı ilə öz sözlərini deyə biləcəklər. Adətən mənə artıq yolda kimsə rastımıza gələndə söyləyir ki, çox iddialı mahnıdır. Fikirləşirəm ki, bəli. Ümumiyyətlə, xanımlar özlərini çox sevməlidir. Və qızlarım, sizə bir tövsiyəm var. Sevirsinizsə, sevin, heç nə deyə bilmərik. Ümumiyyətlə, dünyada sevmək lazımdır ki, gözəl olsun həyat. Amma elə sevin ki, siz bir çıqılı da olsa az sevəsiniz. Qoy sizin dalınızca düşsünlər, sizi sevsinlər, sizinlə maraqlansınlar. Nə olursa olsun. Bunu mən demirəm. Bunu Nado deyir, birdən Nurlan Təhməzli deyir. Yəni, sevgi sevən mərd olar, sevməyən namərd olar. Sevgi sevən mərd olar, sevməyən namərd olar. Sevər sən ayrılarsan, bax bu yaman dərd olar. Sevər sən evliyələr, bax bu da yaman dərd olar. Sevgilini qanama, inanırsan sınama. Dolanaram başıma, gəl olsan anama. Sevgilini qanama, inanırsan sınama. Dolanaram başına, gəl olsan anama. Deyirəm, əvvəllər var idi Sevuçqam. Valideynlər narazı olurdu, mən sənin dediyimi almalısan. Düzdür, indi bu hansı da bölgələrimizdə yenə də bu adətən nə qalıb? Ancaq qohum alırlar ki, o var, dövlət, yeri gəlmişkən, pul, mal, masallı. Eyni biz sən fikirləşdiyin kimi, yəni ki, qohum qohum almalıdır, yəni ki, elə şeylər çox baş verir. Əmir adətən Tovuzda bununla daha Tovuz, çox rastlaşmaq. Tovuz maşallah, qırağa çıxmaq istəmir, nə də başqaları ilə qohum olmaq istəmir. Onlar üçün yalnız özümkini alım. Yəni ki, var dövlət, var dövlət qalsın. Özümüzə qalsın. Yəni öz ətraflarında fırlasın. Təzə qohum da istəmir, köhnələr bizə bəs. Amma yeri gəlmişkən yardımlı da elədi, zara qulağıma söylüyür. Yəni, mən sonra sənə bir açıqlama gətirərəm yardımlı ilə bağlı. Yardım edin, mənə xarş edirəm. Amma bir şey də vurgulamaq lazımdır ki, Zara, Naxçıvanda necədir? Yox, düzdür, yox, Naxçıvanda elə deyil. Orada da var, Zara deyil ki, bəs sən niyə Türkiyəyə getdin, onu çox deyil, amma var. Əslə, o hər bölgəmizdə var. Deyir, orada sevgi, hörmət var. Kimi istəyirsən, gedə bilərsən. Amma kimi istəyirsən, ala bilmərsən də, Zara, hə? Getmək var, gəlmək yox. Üzüm ölçək lazım alam, alam sizə elçi gəlir. Ay, gedanamlar musluğa, gedanamlar musluğa, vay, vay, vay. Alam sizə elçi gəlir, alam sizə elçi gəlir, elçi gəlir, elçi gəlir, alam sizə elçi gəlir. Əslində çox maraqlı mövzudur. Bunu gələn həftələrin birində Zarıçka çox xahiş edirəm, müzakirə etmək lazım. Bəli, yeri gəlmişkən mən 5-də 5-də bu yaxınlarda bir belə deyək, fraqmenti gördüm. Zaur bizim show biznes əhli ilə elçi gedirmiş sən demə. Amma gəlin elə biz də bu günləri etiraf günü elan edəcəm. Hal-hazırdan bizi kim izləyirsə, amma kimə ki qız vermirlər, bir də kimi ki almaq istəmirlər öz oğluna, yazın, mən burdan yalvararam sizin yerinizə. Tək yalvarmaram da, əliyarı götürüb gedərəm, o qapını döyərəm, deyərəm, xahiş edirəm. İki dənə evdə qalmış var, azmış kimi deyil, eləməyin, gedin o qıza elçi. Mən gedərəm, narahat olmayın. Əsas ki, sevənlər xoşbəxt olsunlar. Amin. Amma elçi dedim, istəyirəm elə ilk öncə gənc bir qızımızı dəvət edək. Təbii ki, Rəqsənə xanımın yanında danışanda ki, Aysunun haqqında deyəndə ki, Aysun gəlinlik geyindi, bugün çəkiliş idi. Görürəm, gözləri dolur. Çünki hər bir valideyn öz övladının xeyir işini görmək istəyir təbii ki. Gözəl ailə arzu edir öz övladını. Amma bununla tələsmək lazım deyil. Niyə? Çünki elə bir məqamdır ki, yəni burada yanlış seçim də edə bilərik. Niyə? Yaşı az olsa da yaxşı yerdən elçi gəlibsin, niyə də tələsməsin? Bəlkə ki, ilk dəfə elədirsə, eləməz. O şəndə razıyam. Gözdə Seva, yəni bəxtin axırda yaxşı gətirəcək, 15 ildə gözləyərəm. Əsas bəxtim gətirsin, qızıl olsun. Amma bu günlərim Aysunu evdar xanım kimi də mən istəyirəm bizim tamaşaçılarımız görsün. Çünki tək gözəl görünüş deyil, həm də gözəl əl qabiliyyəti var. Onun üçün də Aysun bizimlə bərabərdir, səhər yeməyi hazırlayacaq, amma nə hazırlayacaq bilmirəm, tam səmimi deyim. Gəlsin. Yanışdan atal məni, o bilər mən. Mən bilərəm, yada mən tutar məni, o bilər mən bilərəm. Yalnız sən atar məni, o bilər mən bilərəm. Yada mən tutar məni, o
bilərəm. Təşəkkür edirik Can qrupu. Çox sağ olun musiqiçilərimizə təbii ki. Halal olsun. Bunları sər-sər xoldamaq lazımdır. Bunları ancaq mən bilirəm dilini. Sabahın xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmişsən. Xoş gördük. Artıq necə təqdim edək? Müğənni kimi, yoxsa modelyer kimi? Ən yaxşı rəqsənlərinin qızı olaraq təqdim edirəm. Hə, yəni yaxşı yerdən yapışıb mən sizə. Modelyer kimi qalıram, sadəcə həvəskar müğənni deyək. Müğənni. Həvəskar müğənni. Amma mən sizə deyim, yaxşı yerdən yapışıb deyir, sadəcə rəqsənlərinin qızı kimi təqdim edirəm. Çünki hansı başlığa baxırdın, rəqsənlərinin qızı müğənni oldu. Yəni, mən razıyam sənlə, məndə də elə olsaydı, mən də deyərdim, elə mənə filan kəsin qızı kimi təqdim edirəm, mənə yetərlidir. Sizi mətbəximizə yola salım. Ürəyinizdən nə keçir hazırlayarsınız. Elə mikrofonla bərabər get, çünki yaxınlaşacağım sizin yanınıza. Növbəti qonağımızı dəvət edək. Əslində bugünləri müzakirələrimiz olacaq nə baxımından? Respublikamızın xalq artisti Aygün xanım Kazımovanın doğmaca qızı İlqarı. Hər halda onun da bu şov biznesdəki fəaliyyətindən xəbərdarsınız. Bilirsiniz ki, belə deyək də, necə deyərlər, gürültülü başladım. Amma son illərdə görmürəm heç yerdə. Bunun səbəbi nədir? Niyə idealı başlayırlar, sonda da yoxa çıxırlar? Ondan sonra aynı şan, yəqin ki, yenə də izləmişsiniz. Aybəniz xanımı da buradan salamlayır. O düzdür, Aybəniz xanım istəmədi bir sürət hazırlığı, amma yenə də biz bu günləri danışacağıq. Niyə? Çünki istedadlı gənclərdir. Bugünkü gündə valideynlərinin düzdür adı altında başlayırlar. Valideynlər adına görə verilişlərə dəvət alırlar, onların haqqında sürətlər hazırlanır, amma yenə də gənc olaraq idealı başlayırlar. Amma sonda hara gedirlər, niyə davam etmirlər, bu haqda biz danışacaq. Yeri gəlmişkən, Aynişan haqqında düz Aybəniz xanım istəməsə də biz danışaq, amma az da olsa bu günləri fikirlər söyləyəcəyik təbii ki. O səs Türkiyəyə kimi belə getdi, iştirak etdi, Azərbaycanı təmsil etdi, amma sonda yenə də yoxdur. Hara gedib, niyə gedib? Az sonra biləcəksiniz. Amma birini də istəmirəm, unudum. Çünki Ramazanda, son 2 ildir Ramazanı sevə-sevə təqdim edirik. Yenə də Respublikamızın xalq artisti Gülyas xanımın övladıdır. Çox sevirəm. Yeri gəlmişkən fotosessiyamızda görürəm, Ramazan uzaqdan gəlir. Deyirəm, ada nə gəzirsən sən burada? Heç belə keçirdim. Dedim, keçirdik, da keç. Öldüm istidən, səhə görə çəkinici diyandırmışıq. Amma bu günlərim Ramazan yenə də tək deyil, gözəl anası ilə bərabər. Güləz xanım, sabahınız xeyr olsun, elə Ramazanla bərabər dəvət edək. Təşəkkür edirik. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Maşallah, maşallah. Göz dəyməsin. Tü-tü-tü. Ana deməyə dilim gəlmir. O qədər gözəl görünür ki. Yəni, pis mənada ana deməyə dilim gəlmir yox. O qədər gözəl görünürsünüz ki, o yüzdən ana deməyə dilim gəlmir. Təşəkkür edirəm. Qısqancılıq yarandı hətta. Desəm, yalan olmaz. Siz də helə olacaqsınız inşallah. Gələcək. Təşəkkür edirik. Xoş gəlmişsiniz. Çox sağ olun. Sabah xeyir olsun. Əslində, vurgulamaq lazımdır ki, bugünkü gündə doğrudan da oğlunuza böyük dəstəyiniz var. Belə deyək də, çiynindən əlinizi çəkmirsiniz. Hər zaman yanınızdasınız, dəstəksiniz. Həm mahnı seçimindən, həm efir baxımından. Yəni, sizin işiniz olsa da biz Ramazanı dəvət ediriksə, heç vaxt demir ki, bugün işim var, gələ bilməyəcəm. Əgər övladını dəvət ediriksə, mütləq yanında gəlməyi bacaran insansınız. Sizə təşəkkür edirəm. Amma yeri gəlmişkən, siz etiraz etmirsiniz. Amma Rəqsanə xanımla bu yaxınlarda görüşmüşdük. Aysunun müğənni olmağına qətiyyən yox dedim. Etiraz etdi ki, mən istəmərəm Aysunun müğənni olsun. Bunun səbəbini yenə də işləyəcəyik. Burada bilmişəm ki, Rəqsanə xanımın qızıdır. Doğrudan. Elçik edə bilərik. Mən bugün söz verdim, baxı, elçilik işlərinə də baxacaq. Xoş gəlmişsiniz. Əyləşdirək sizim. Çox sağ olun, çox sağ olun. Amma mən istəyirəm bizim çiri seriallarımızı da Xəzər ailəsində unutmayaq. Çünki bu mövsümdə maşallah olsun, çox idealı başlamışıq.
reytinglər baxımından, iş baxımından, keyfiyyət baxımından bugünkü gündə doğrudan da yaxşıların yaxşısı Xəzərdədir. Elə yaxşıların yaxşısı demişkən, Ailə Canlı serialını yəqin ki, artıq izləmək istəyirsiniz. Ondan sonra sevirsiniz orada çalışanları, aktyorları, aktrisaları. Bu günləri onların seriallar haqqında danışacaq. Mən istəyirəm Ailə Canlı komandasını ilk öncə dəvət edək. Sabahınız xeyir olsun. Xoş gəldin. Məclisimiz tamam düzəldi, düzəldi. Yuxarı başa Diyanın gəlmək istəmirlər. Deyəsən nə isə pis təqdim elədim. Nə oldu? Qonaqlar hamısı gəldi. Məclisimiz tamam düzəldi, düzəldi. Qonaqlar hamısı gəldi. Məclisimiz tamam düzəldi. Salam, maşallah. 1 4 2 4 3 4 4 4. Hə. Sabahınız xeyir. Yəni mən çatdırmadım deyim ki, bu günləri tək Ailə Canlı serialı deyil, xalqın evi də bizimlə bərabərdir. İmkan vermədilər onları təqdim edə. Dedilər, yəni mənim sənə təqdimatına ehtiyacım yoxdur qızım. Get başqalarını təqdim elə. Biz özümüz özümüzü təqdim edərik. Mən nə deyə bilərəm ki? Düz də deyirlər. Mən kimə onları təqdim eləyim belə baxanda? Hə? Onda bir mahnı oxu gəlsin. Bəxti yarda qoydum. Tez ol, tez ol. Yuxarı başa tez keçin, oturun, yeyin, için. Yuxarı başa tez keçin, oturun, yeyin, için. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Mən belə eləyən kimi xahiş edirəm Diyanı. Bax, belə. Oldu mu? Bu mənə görə eşitmirdi. Sonra deyəcək ki, eşitmədim ki, mən sən danışanda. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz. Amma siz istəyirsiniz, heç yemək hazırlamayın. Onu da çatdırmayacaq. Maşallah. Bir dənə toyun adamı gəlib vermişim. Avtobusu oxşuyuruq. Narahat oldum. Mən harada əyləşim? Mənəm bu tərəf oxşamır. Ay, sağ ol. Düz deyirsən, burada əyləşim. Barı heç olmasa özümə yer tapa bildim. Amma gəlin elə seriallarımızdan başlayaq. Anonslarını edək, daha sonra mövzumuzu müzakirə edərik. Razısınız? Hansı serialdan başlayaq? Biz Ailə kanalı olaraq Ailə Canlı serialından başlamaq istəyirik. Gəlsin. Xəzər TV yeni mövsümdə bol serialla sizi sevindirəcək. Gülməyi sevənlər, Ailə Canlı serialı üzünüzdə təbəssüm yaratmağa gəlir. Sevdiyiniz aktyorların rol aldığı Ailə Canlı Xəzər TV-də evinizin qonağı olacaq. Şəxala. Acan. Babam deyir ki, xeyransan bir də bu evə ayağı dəyməsin. O gələndə evə dava şişir. Ay, mənim Levi telefon işlətmə səbəbim. Eşidirəm, iki gündən bir nömrə dəyişmə səbəbim. Yuxda görürəm ki, arvadımı başlayıb mənə almışsan. Üç uşağımız olub. Sərki biyabırçılığa bütün dünya baxıb elə eləmin ki, sizin hamınızı işdən qovlayım. Keçən ildə hamımızı işdən qovduz, düz bir il hava proqnozuna xəbərləri təkrar vermişik. İtibar, kim vurub o üzündəki şapalağı? Maaşımızı vermirsiniz, biz də şapalaqla üz qızardırıq. Xeyransa, biz Maksimin elçiliyə gedirik. Elçilik mövzusu elədir ki, orada sürprizlərlə qarşılaşmağa hazır olasın. Ailə Canlı, həftənin şənbə günü, 21:55-də. Maşallah olsun, doğrudan da üzdə təbəssüm yaradan bir serialdır. Gözlədiyim nəticəni əminəm ki, alacaqsınız. Çünki mən bütün komandaya çox inanıram, çox güvənirəm. Əminəm ki, də boşa əziyyətiniz getməyəcək. Amma Zümrüdün əslində aktrisa olmağı məni çox təəccübləndirdi. Zümrüd aktrisa deyil.
Deyil. Aktrisa deyil. Hələ yavaş-yavaş öyrəşməyə çalışıram orada. Ya da oradan sözün əsl mənasında müxtəlif komediyalar var, janrlar müxtəlifdir. Amma Xəzər TV-də bu il komediyaların janrı və hekayəsi tamam fərqlidir. Biri xalqın evidir, elə o xalqın evi də bir ailə kimidir onsuz da. Baxacaq, ona da güləcəyik. Bir də ki, ailəcanlı olan bu, ailəcanlı amma nədir, Ramin? Ailəcanlı əslində nədir? Sabahınız xeyir. Hər vaxtınız xeyir. Ailəcanlı deyəndə nə başa düşülür, elə odur da. Deməli, əsas odur ki, biz ailəcanlı serialda baş qəhrəmanımız Ramiz Novruzlu. Hamımızın çox sevimimiz, xalq artistidir. Artistidir, yox, bir dənə geçsin ondan. Tuş, xahiş eləyirəm. Bundan da salam. Yəni bundan sonra deyiləsi sözü yoxdur. Mən də səninlə razıyam. Elə bundan sonra sadəcə susmaq lazımdır. Amma doğrudan da fikirləşirəm ki, peşəkar insanla çalışmaq sizə yəqin ki, doğrudan da zövq verir. Çünki öyrənirsiniz, nə isə özünüzə götürürsünüz. Mən doğrudan sevə-sevə gəlib əslində orada çəkilərdim. Sevə-sevə. Çünki ümumiyyətlə... Bax, bir dəqiqə üzr istəyirəm. Bax, indicə dedi ki, nə dediniz? Gəlib çəkilərdim. Mən də reklamlar, ayrılırım reklamlardan. Dərhal sonra görüşərik. Amma çünki dəvət almışıq, səhv etmirəm sizə bu yaxınlardan. İnşallah gəlin, biraz heç olmasa yeni mövsüm başlasın. Çünki biz dedik... Yo, başlayıb. Yeni mövsüm başlayıb, çəkilişlər də olub. Sizin hənizi də alacaq indi birazdan. Ailə canlı olaraq. Bəli, ailə canlı olaraq. İnşallah. Əslində də oradan da fikirləşirəm ki, ümumiyyətlə, insan özünə təcrübə yığmalıdır. Peşəkarın yanında çalışmaq düzdür. Çox həyəcan verir insana, amma yenə də nə olur olsun, mən razıyam. Bütün o xırdalıqları da dinləyəcəm, nə desəz edəcəm. Yetər ki, işimiz uğurlu olsun. Açın deyək ki, doğrudan yəni mən teatrda komediya oynamışdım, amma ekran təcrübəm yox idi. Əksinə, indi mən də biraz öyrənirəm. Doğrudan çox istedadlı gənclərimiz var və qeyd elədi Zümrüt xanım, bilmirsiniz, belə aktivdir. Biz yəni tək Zümrüt xanım deyil, başqaları da var. Mən, məsələn, mənə çox həyəcan verici oldu ki, orada heç gözləmədiyim halda bizim o Müğənni xanım, Təranə xanımdır. Çox gözəl bir rol oynadı, maraqlı idi. Və siz də narahat olmayın, elə axsaqqal, qarasaqqal gətirəcəyik, elçiliyə məcbur olub çəkiləcəksiniz. Bilirsinizmi bir də niyə görə maraqlıdır? Ona görə maraqlıdır ki, elə sizin üçün də maraq olacaq. Çünki orada söhbət canlı TV-dən gedir. Bəli. Və ona görə dedim, ailə canlı sözünü biraz açaq, orada söhbət canlı TV-dən gedir və baş verən hər şey canlı TV-də olur. Əslində, üzr istəyirəm, belədir də. Deməli, bizim mövzu belədir ki, canlı TV-dir. Demək, kanaldır, açıblar. Müdürü də ki, internet kanaldır. Canlı TV-də bir dənə də verir, canlı yayımlanmayıb. Hətta variantsız qallar, orada da bəyək anonsa vardı ki, xəbərlərdir və yaxud da ki, hava haqqında məlumat bir il təkrar verirlər. Xəbərlər və hava haqqında məlumatlar bir il təkrar gedir. Yəni, mən xoşuma yaransın. Mən fikirləşirəm, o kanalın gələcəyi çox böyük. Çox uğurludur. Orada bir qəşən replika var, deyir ki, zatdır, deyir, biabur olmuşuq, o efirə canlı şəkildə o necə getdi, biabur olmuşuq, bütün dünya baxdı bizə, biabur olduq, kətibə deyir ki, Cavad müəllim, bütün Azərbaycan üzrə reyting belədir ki, tək bir siqnal gəlib, o da sizin evdən. Heç kim baxmır. Amma ümumiyyətcə biz tək ikimiz deyilik, bizim senaristlərimiz var, Əsəvər Mehdizadə və baş redaktorumuz Sabuhi Bayramovdur. Bura gəlməyənlər, ürək bizdə olanlar bir yerdə var. Kənandır. Mikrofon var, ümumiyyətcə, olur burada mikrofon. Belə bir-birinizə zəhmət, xaşım, demədim, avtobusa oxşuyuruq. Bir-birinizə yardımçı, kömək olar. Əslində, yardımlarımızı yazan bulardı. Üzr istəyirəm. Hə, senaristlərimiz Azər, Araz, Kənan gəlməyik bizlə. Amma biz olan adından buradayıq da, əsas olan budur. Və əsas ödə sən özü reklam elədin, onlar... Yox, təbiidir. Mənim reklam ehtiyacım yoxdur. Yoxdur, düz elə. Deyirəm, maşallah olsun. Doğrudan da Xəzər telekanalında bilmirəm bu nədir. Amma hansı serialı dəvət edib əyləşdiririk, sağ üçün burada. Nə vaxt deyirəm, inşallah gedəndə sizə artıq obrazınıza görə tanısınlar. Biz ulduzuq, vaxtımız yoxdur, dedim, buy. Mən çox ucu istəyirəm, bir şey deyim. Əsəvər doğrudan da, həqiqətən də senaristlərin içində gənc olmağına baxmayaraq, hər şeyin yerini bilən bir qardaşdır. Məsəl,
məsələn, soruşur çay hardadır, gedir gətirir. Yozar tam sən mi deyirsən, hər şeyin yerini bilən oğlandır. Və doğrudan da bizdə indi biz burada olmağımıza baxmayaraq bizim ofisi ssenaristlərimiz işləyirlər hal-hazırda. Yəni bizdə paralel olaraq bəli. Və Ram müəllim, başqa sözünüz ya, başqa biz danışaq. Sonra bu iki qardaşda, iki gənc uşaqları saxlayıb qalırıq. Çünki söhbət xalqın evindən gedir. Amma bizim üçün, ssenarist üçün, mənim üçün, yəni doğma bir, iki seriyancısı doğmadır. Əzizdir, yəni ayırmaq olmur da. Amma bunlar bir-birindən qırışırlar. Bax, bu Xalxan evindəndir, Ailə canlıdandır. Biz sizdən yaxşı, siz bizdən yaxşı. Bax, belə söhbət. İnşallah gəlin anonsları izləyək. Mən fikirləşirəm ki, bizi hal-hazırda izləyən tamaşaçılarımız qərarı verəcək onlardır. Onun üçün də onlara bəli, bəli, ay Zarıçkan ver gəlsin. Yeni mövsümün yeni serialı Xalxın evi Xəzər TV-də. Baba, o düzdür ki, o insanlar bəziləri yaşlaşanda müdrikləşir. Bəziləri də uşaqlaşır, uşaq olurlar, düzdür o. Və onda niyə gedib belə plasmas kamaz alıb qumla oynamırsan, gəlib məndən nərdə oynayırsan? Ay dədə, mən sənə deyirəm, sən düz 70 yaşına qədər yaşayarsan. Narahat olma yine. Nə? Qızım, gələn il elə 70 yaşım olur da. Hə, gördün, bir ilim var hələ. Otur yine. Gülmək və əylənmək istəyənlər, gözünüz xalxın evində olsun. Bu yay xoşbəxt. Ha. Və bunlar nə puldu belə? Az gör üstünə dıçıpı yazılmıyor. Dıçıpı nədir, ay xoşbəxt? Dədəmin kəfən pulu. Ha. Yadındadır, sənə demişdim, dədəm dedi ki, alın bu pulu, mən öləndə kəfən alarsınız. Hə, o vaxt itirdik, çox kasıb idik. Kəfən alanmadıq, dədəmi sintezator karobkasında bastırdıq. Can, can, Allah mən öldürsün. Hə, bu həmin o puldur. Hə, Allah. Hə, neynirəm onu? Biz bunu necə bastıraq, harada bastıraq? Nə var ki, burada sən də elə danışırsan ki, Mikailcinin sərdabəsi yoxdur. Hə. Və solun da, Fatma xala ilə Lətif kişini sürüşdürürsən bir tərəfə. Onsuz da onlar cavanlıqdan bir-birini istəyirdilər, heç olmasa orada qovuşsunlar. Fərmail dayı var idi ya. Hə. Hə. Onu qatdalıyırsan, qoyursan o küncə. Bildin? Bu tərəf. Hə, o küncə. Şahvələt dayı yox idi, maşın üstündən keçib iki yerə bölmüşdü. Hə. Onun demək bir tərəf, yarısın qoyursan Fatma xalanın yanına, yarısını da qoyursan Lətif kişinin yanına. Orta bomboş olmayacaq. Rəhmətliyi də qoyun ortaya da. Və burada nə var ki? Onda biz gedək meyidi gətirək də. Meyidi gətirək nə də? Bəhanı meyid. Meyidiyyatdan çıxıb qalıb evdə, meyidi yetməmiş. Ayaqdan çıxıb nə də? Bunu bayaqdan niyə demirsiniz? Yaxşı, onda Şərəf kişiyə dənən meyidi bürməli, maşına qoysun, gətirsin, ha. Sevdiyiniz aktyorlarla Xəzər TV-nin iddialı serialı Xalxın Evi gününüzə rəng qatmağa gəlir. Bu nədir? Sən məni bu kənddə biabır eləmək istəyirsən? Nə üçün axı? Az bir dənə o qalıb ki, sabaları məyə yadışınlar qaz mı kayıl? Çay müəllim, üzr istəyirəm, arxam siz tərəfədir. Ha, maşın başır! Nədə traktor nədə çatırsan, ha? Ha, saxla, ha, dayan. Görmürsən, ən meyid aparır. Şükür sənə, ata evim. Xalxın evi. Xalxın evi, həftənin bazar günü 20:00-da. Həyəcan dolu mövsümü Xəzər TV-də yaşayın. Əslində, doğrudan da tamaşaçıların seçimi çox çətin olacaq. Amma mən fikirləşirəm ki, heç bölünməz bu seçim. Hər iki serial doğrudan da möhtəşəm. Uğurlar arzu edirik. Təşəkkür edirik. Təşəkkür edirik, minnətdarıq. İnşallah Xəzərdə bu mövsüm məlum məsələdir ki, böyük-böyük dəyişikliklər var. Elə sizin... Sənin gəlişin elə onu sübut etdi. Hə, təşəkkür. Mən bir də bayaqca transfer oldum da. yəni, inşallah yaxşı olacaq demirəm, yaxşı da artıq. Bəli. Çünki yetərincə yüksək səviyyədə şərait yaradılıb və onu biz dəyərləndiririk, yəni öz işimizlə. Tamaşaçı da ki, seçim zədə eləməyəcək, birbaşa bizə baxacaq, qutarda getirir məndə. Əminəm, əminəm, güvənirəm sizə, bilirəm ki, öhdəsindən yüzəyiniz gələcəksiniz təbii ki. Orada yemək nə vaxt hazır olacaq? Yeməyi mən dedim, bugün toya oxşuyur bizim studiyamız, onun üçün bugün yemək biz verməyəcəyik. Ancaq çay, bir də natinin şirniyyatı, əminəm ki, natinin dadından doymayacaq. Onda çay. Çay bəs, nə oldu? Şirin çay. Qanlarımız da çatmır.
Oh. Yox, biz böyle. Nuş olsun vermişsin. Xahiş edirəm, yardımçı olun bizəm. Amma hal-hazırda nuş olsun yardımçı olana qədər mən istəyirəm show biznes xəbərlərini elə qonaqlarımızla, izləyicilərimizlə bərabər Əliyar hazırlayıb yeri gəlmişkən. Əliyar, yorulmayasan, Zariçkam, sən də yorulmayasan, mən sizi çox sevirəm. Bilirəm ki, də siz doğrudan da işinizi 100% bacarırsınız. Amma hal-hazırda show biznes xəbərlərini izləyirik. Daha sonra isə nə edəcəyik? Çay verəcəyik qonaqlarımıza. Sən də ben yapamam, hak etmedin, ağlayamam. Türkiyədə fəaliyyətinə davam edən məşhur azərbaycanlı müğənni Günel ötən gün Azlı Bela adlı mahnısına çəkdirdiyi klipi üçün ekran qarşısına keçib. İfaçı ekran işi üçün geyindiyi libası ilə diqqət çəkib. Daşlarla işlənən 7 kilo ağırlığındakı paltarla çətin anlar yaşayan Günel'in klipinin rejissorluğunu Zeynal adı Gözəlov üzərinə götürüb. Meyxanaçı Namiq Qaraçxurlu İranda konsert verib. Sənətçi səfərdən fotolarını sosial şəbəkədə paylaşıb. Namiq paylaşımlarına, bu da məni Azərbaycandan kənarda belə tanıdan, sevdirən, sənət pasportum rəvayət. Musiqiçilərdən, səhnədən uzaq olduğum üçün səsdə problem oldu. Amma sevgidə heç bir problem olmadı. Allahın mənə hədiyyəsi tamaşaçı sevgisidir. İçəri 3500 və ya 3700 insan daxil ola bildi. Bayırda qalan insanlar üzürlü saysınlar. İnşallah gələn dəfə onlarla da görüşümüz olar sözlərini yazın. Modelyer və fotoqraf Cəlal Kəngərlinin toyu olub. Kəngərli Ayten adlı xanımla ailə qurub. Şəhər restoranlarından birində baş tutan toy açıq havada keçirilib. Gecəyə show biznes nümayəndələri də qatılıblar. Toyun aparıcılığını Nəsib Nur eləyib. Cəlal və Aytənin toyundan görüntüləri qonaqlar sosial şəbəkədə paylaşıblar. Müğənni Natəvan Həbibi rol aldığı Hozu filminin soundtrackini səsləndirib. Mahnıya klip hazırlayıb. Ekran işində filmdəki kadrlardan istifadə olunub. Mahnının sözləri və musiqisi Nail Yusifova məxsusdur. Natəvan bildirib ki, hazırda yaradıcı işlərlə məşğuldur. O, yeni mahnılar üzərində işlədiyini deyib. Sosial şəbəkələrdə və bəzi media orqanlarında türkəli müğənni Yıldız Tilbənin intihar etmə xəbəri yayılıb. Sənətçinin meneceri məsələ ilə bağlı açıqlama yayıb. Haluk Şentürk iddiaların yalan olduğunu deyib. Bununla kifayətlənməyən Tilbə sosial şəbəkədə məsələyə münasibət bildirib. Haqqımda yalan xəbər yazan qəzetləri və jurnalistləri qınayıram. Peşələrini şərəfləri ilə icra etmələrini məsləhət görürəm. Bu xəbəri yayanlarla vəkilim məşğul olacaq. Allah şərdən qorusun deyə Yıldız Twitter hesabından yazır. Müğənni Gülbən Ərgən bir neçə gündür orqanlarının bağışlanması ilə bağlı paylaşımları ilə gündəmə gəlib. Sənətçi hətta sənədləri paylaşaraq, mən bütün orqanlarımı bağışladım deyib. Gülbənin bu sözlərindən sonra Seren Serengül də sosial şəbəkədə fikirlərini bölüşüb və qarşı tərəfi biabır eləyib. Bir razılığa gələk, biz orqanımızı bağışlayaq, sənsə damar bağışla, özü də ar olsun, ailəli ola-ola, başqa evli birinə məktublar yazan, münasibət yaşayan, hər dəfə uşaqlarının arxasına sığınan möhtəşəm bir ana. Mesajları yazdığın, evdən ayrılmasını, boşanmağını tələb elədiyin adamın da bir xanımı, övladları var. Sabah qəzetlərə yaxşı bax. Oradakı sənin əl yazındır. Sabah qəzetlərdə yazışmalarınız çıxandan sonra da hər şeyi inkar eləyəcəksən? Mən susurdum. İki jurnalisti qovdurdun. Amma ərin nə demişdi? Gerçəklərin bir gün ortaya çıxmaq kimi bir özəlliyi var. Mənə elədiyini yeşimə, yeşimə elədiyini bir başqasına eləyib yaşadın. Mən susmayacağım.
And içdim. Sənin gerçək üzünü Türkiyəyə göstərəcəm. Vicdanını sustura bildin? Sən çox pissən. Amma cənnət də, cəhənnəm də bu dünyadadır. Hamımızı pis elədin. İndi başqa bir qadının qəlbini incitməyinə icazə verməyəcəm. Bir də ben dünü kafaya takarım, biliyorsun. Beynəlxalq mahnı müsabiqəsinin iştirakçısı Səfurə Əlizadə 2 gün bundan öncə Bakıda doğum gününü qeyd eləyib. İkinci uşağa hamilə olan keçmiş müğənni ad günü partisindən fotolar yayımlayıb. Gecədə Eurovision 2009-un iştirakçısı Aysel Teymurzadə və həyat yoldaşı Azərbaycan Dövlət Filarmoniyasının direktoru Murad adı Gözəlov da iştirak eləyib. Qeyd eləyək ki, hazırda Türkiyədə yaşayan Səfurə mərhum energetika naziri Natiq Əliyevin oğlu Fərhad Əliyevlə ailə qurub. Cütlüyün İskəndər adında bir oğlu var. Deyirəm, yaxşı ki, verilişimizdə show biznes xəbərlər var. Elə də izləyirəm, elə bir evdə televizora baxıram özüm üçün. Amma təşəkkür edirik. Elə birinci günlə də sizə eksklüziv xəbərləri hazırlayacaq. Aysun, işlər necə gedir? Yaxşıdır. Ya, uşaqlarım heç bişirib ki, yiyib qutarsınlar da. Hazırlayın, hazırlayın, az sonra gələcək. Bu qədər yemək pişirik. Amma hal-hazırda mən istəyirəm verilişimizin baş sponsoru Femina Xəzləri Qaleriyasından söz açaq. Daha sonra görək bizi nələr gözləyir. Aha. Verilişimizin baş sponsoru isə Femina Xəz Dəri Qaleriyasıdır. Femina Xəz Dəri Qaleriyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Femina dəri bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq. Şarm, yaraşıq, icazkarlıq bir sözlə hər şey tapa bilər. Femina Xəz Dəri Qaleriyasıda tək xəzləri sevənlər deyil, dəri və dublyonka sevən xanımlarımız həm də bəylərimiz müraciət edə bilər. Ünvanımız hər zaman olduğu kimi Sədərək Ticarət Mərkəzi Elit binası A girişi, əlaqə nömrəsi Ulduz 1000. Femina Xəzdin həzini yaşadırıq və dərhal keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Nati Biskvit Fabrikidir. Təşəkkür düşür. Öz yerli məhsullarımızı hər zaman söyləyirəm ki, çox sevirəm. Niyə? Çünki yerli məhsullarımızın dadını heç nə verə bilməz. Amma Nati Biskvit Fabriki bizi artıq bütün dünyaya tanıdır. Dünyada yaşayan həm yerlilərimiz. Artıq Azərbaycanın dadını orada da hiss edəcəksiniz. Rusiya olsun, Gürcüstan olsun, yəni Almanya olsun, fərq etməz. Siz aradasınızsa, Nati də orada sizinlə bərabərdir. Amma Nati'nin yepyeni piçenyalarından da danışmaq istəyirəm. Balam adlanır. Fikirləşirəm ki, bu söz hər bir ana üçün çox doğma bir sözdür. Arzusunda olan hər kəsə də elə övlad nəsib olsun inşallah. Siz də sevə-sevə Nati'nin şirniyyatlarını alıb evinizə aparasız. Dadından doymaq mümkün deyil. Qiymətlər çox ərveşlidir. Əminəm, hal-hazırda bizi izləyənlər istəyirsiniz ki, evinizdə Nati olsun. Reklam arası düşürsüz marketə, marketdən əldə edirsiz Natini, sevə-sevə biz izləyirsiniz, çayla da Nati dadırsınız. Bax belə, məsləhətlərimizə sevgililər də bir-birini indi alıb. Baləm! Yo, sevgili baləmdən xoşum gəlmir. Baləm, baləm, sən. Amma yiyə bilərsiniz. Dadacaqsınız, çünki yepyeni istehsal olunub piçenyalarımız. Yox, bunları deyirəm. Hə, ona görə olmaz. Çox oldu ya elə bir. Amma Naitiyyə təşəkkür edirik. Yeri gəlmişkən bu yaxınlarda elə yenə də Naxçıvanı üst tutacaq. Çünki fabrika Naxçıvanda yerləşir. Gigiyena baxımından da çox təmizdir. Təşəkkür edirik və bütün orada əziyyəti keçənlərə arzu edirəm ki, gününüz çox maraqlı, pozitiv, enerji bol keçsin. Elə o şirniyyatlara hazırla-hazırla hər şey daxilə baxasınız. Bəli, təşəkkür edirik. Növbəti sponsorumuz isə Qaracadır. İstidir deyə evdən çölə çıxmayan xanımlarımızın nəzərinə çatdırırıq. Tələsin Qaracada möhtəşəm. Yay kampaniyası davam edir. Ayda cəmi 14 manat 90 qəpik ödəməli, 7 hissədən ibarət Biogranit qazan dəsti, 24 manat 70 qəpik ödəməli, 2 nəfərli yataq dəsti, 2 nəfərli yataq dəsti örtüyüm, 2 nəfərli adiyalı dəsti və daha nələr əldə edə bilərsiniz. Xanımlar, bu fürsəti əldən qaçırmayın. Təşəkkür edirik. Qaraca, sizinlə paylaşacaq hələ çox şeyimiz var, amma biz hal-hazırda reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra yenidən sizinlə bərabər olacaq. Reklamlar.
güzel. Bir duygu seni sevmek ne güzel. Hayatı senle bölüşmek. Bir ömür boyu benim yanımda olsan. Seni sevsem aziz nasıl. Ne güzel. Hayatı senle bölüşme. Bir ömür boyu benim yanımda olsan. Seni sevsem ne güzel. Beni yaşanan o sevdandı senin. İnan sen olmasan yaşamak ne bilmem. Tuttun ellerimden sen. Bir ömür benimle sen. Maşallah öyrənir. Gördün artıq necə mahnı seçimləri eləyir. Halal olsun. Bəxtinizə hər dəfə təzə mahnı çıxanda ilk dəfə Xəzərə çıxıram. Maşallah. İlk efiridir. Sözləri, musiqisi və aranjman Nurlan Hatəmoğluna məxsusdur. Çox gözəl alınıb yeri gəlmişkən. Həm mövzu, həm ifa, həm də ki, belə deyək də, yaxşı ay seçmisən mahnı üçün. Artıq üzü doğru yağışlara gedir. Sevəndən hamısı bir-birini qucaqlasın. Payız, romantika. Şamı demirəm mən də, yaxşı. Ramin gələ baxmaq lazımdır, yemək pişirlər. Ha, yeri gəlmişkən, nuş olsun. Gəl kömək elə. Bir dəqiqə, Sevan, meydan oxuyublar sənə. Nuş olsun verilişinin ağa Kərimini buradan salamlayırıq. Yeri gəlmişkən, hər gün studiyamızda olur qonaq. Amma amletə hazırlayarkən dedi ki, ona deyin yemək pişirmək öyrənsin. Bən mi yani? Sən. Nuş olsun, ağırız Mən, sən cavabsız qoyacaqsan, qətiyyən. Birinci günüm, ağa Kərimi qonaq çağırırsınız. Mənlə bir yerdə, amma bax,
bu mətbəxtdə yemək bişirsin, görün burada necə bişirəcək. Mən razıyam, tam razıyam. Mənim taxtam yoxdur. Mənim bıçağım yoxdur, yaxşı. Mənim qablarım yoxdur, yaxşı. Tavalarım pisdir, yapışdırır. Mən indi yandıracaqlar yemək, baxarsan. Yarda sağlayın ki, mətbəxtdə həmişə kişi xaylağı daha çox üstünlük olur. İndi mən baxacağım da xaylaqları mətbəxtdə. Gəlin onda belə danışırıq, Sevçikam. Biz Karacadan xahiş edirik, bizim mətbəximizi qəşək qazanlarla doldursunlar, bıçaqlarla, hər şey gətirsinlər. Çünki bizim sponsorumuz varsa, sponsor bizə bugünkü gündə yardımçı olmalıdır. Hər şeyimiz Karacadan olacaq ki, yandırmasın, yapışdırmasın, yeməklərdə daxta alınsın. Ağa Kərim, birinci günüm, səni səbirsizliklə studiyamızda gözləyəcəyik. Bax, bu meydan. Bəli, bəli. Bu da şeytan. Gözləyirik. Ağa Kərim, birinci günü inşallah səninlə hər şey daxildə bərabər səhər yeməyi hazırlamaq istəyirik. Və yeri gəlmişkən, bax, o daxtı minunlardan tamaşaçılarımıza götürək. Rəyləri oxuyursan sosial şəbəkələrdə. Yox. Hə, bir nəfər yazmışdı ki, o qədər yeri gəlmişkən sözünü istifadə edirsə, elə biləyəm ki, hər şey daxildir, verilişimizin adı yeri gəlmişkəndir. Doğrudan. Məlum. Onun ancaq mənim müdürüm Kənan müəllim deyə bilər. Amma hal-hazırda qısaca olaraq sponsorlarımıza təşəkkür edək. Daha sonra söz verdim, yemək yandıracaqlar, sonda baxarsın. Nə oldu? Ay, mama! Ram müəllim, söndürün, söndürün. Aysun, olan sənin əleyhümə işləyirlər. Yandırdı yeməyini. Hayda. Yaxşıdır. Yandırdı. Yox, yanmadı. Biraz qızardı. Yalan fasıl. Çox qızardı. Bu biraz qızardını da keçib artıq. Amma Aysun. Gəlin yiyək. Mən başa düşdüm. Hamı sənə yeyib gəlib. Hansınınsa gözü sənə düşüb. Sənin əleyhümə işlər görür ki, sən heç kəs almasın bu verilişdən sonra. İndi onu özünüz yiyəcəksiniz, xayiş edirəm. Necə yandırmışsınız, elə də çörəyi götürürsünüz, batırırsınız tavı, elə tavadan da yiyirsiniz. Bəli, bəli. Başlayın. Mən onu qonaqlarıma verə bilmərəm. Yiyin. Sizə nuş olsun, biz isə sponsorlarımızı təqdim edək. Bəli, buyur. Verilişimizin növbəti sponsorusu Herbe Flora sizə saçlara qulluğu üçün Fitaton seriyasından təbii müalicəvi şampunları təqdim edir. Təbii bitki ekstraktları əsasında hazırlanan və bitkilərin təbii rəngini saxlayan Fitaton şampunları yağlı, quru, həssas kəpəklənən saçlar üçün müxtəlif çeşiddə var. Fitaton lavanda, Fitaton çoban yastığı, Fitaton zeytun, Fitaton sarımsaq, Fitaton mineral şampunları təbii bitki ekstraktları əsasında hazırlandığı üçün bitkilərin təbii rəngini özündə saxlayır, saç köklərini möhkəmləndirir, saçları qalınlaşdırır. Saçların qırılmasını və tökülməsinin qarşısını alır. Antibakterial təsiri sayəsində baş dəridə kəpəklənmə problemlərini də aradan qaldırır. Amma şampunlarla yanaşı duş gelləri də bütün apteklərimizdə rahatlıqla əldə edə bilərsiniz. Biz sizə sağlamlıq arzu edib keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Saray Xalı şirkətidir. Bütün xanımlarımızın sevimli sponsorudur. Çünki artıq evinizdə əziyyət çəkmədən Saray Xalı şirkəti bütün Abşeron ərazisində sizin xidmətinizdədir, əziz xanımlarımız. Xalçaların təmizlənməsi peşəkar qrup tərəfindən hazırlanmış orqanik dərmanlar vasitəsilə aparılır. Dərmanlar xalçaların növünə uyğun olaraq seçilir. Xalların təhvil alınıb təmizlədikdən sonra təhvil verilməsi şirkətimiz tərəfindən ödənişsiz olaraq həyata keçirilir. Bundan əlavə yumşaq mebellərin təmizlənməsi, kilim və xalçaların overloklanması kimi istəklərinizdə yerinə yetirə bilirik. Saray Xalı təmizlik imanla gəlir deyirlər. Ətraflı məlumat üçün bütün operatorlardan 344-80-85 nömrələri ilə əlaqə saxlayırsınız. Yeri gəlmişkən də doğrudan da biz sizə etibar edirik, güvənirik, inanırıq və əminəm ki, bütün xanımlar sizi çox sevir. Təşəkkür edib keçid alırıq növbəti sponsorumuzu. Verilişimizin növbəti sponsoru isə Aspol Quru İnşaat Qarışıqlardır. Yerli istehsalımız olan Aspol markası adı altında ən müxtəlif keramika yapışdırıcıları, fəsad daşları yapışdırıcıları, aralıq doldurma məhsulları, izolyasiya məhsulları, rəngli dekorativ suvaqlar, sement əsaslı və gips əsaslı məhsullar, hovuz üçün keramika yapışdırıcıları, şpaklyovkalar və bir çox məhsullar istehsal olunur. Aspol markası Azərbaycanın ən böyük sənaye komplekslərindən biri olan MB Group ASC-nin məhsuludur. Həmin məhsullardan ən müasir standartlara cavab verir. Artıq Aspol keramika yapışdırıcılarının kisəsinin içərisində bonus danışıq dəqiqələri də var. Məhsullardan istifadə edərək həm uğurlu təmir etmiş olacaqsınız, həm də bol-bol danışacaqsınız. Həmin bonus dəqiqələri həmçinin MB Group-un Karela, Keramiks və Babylon keramika yapışdırıcılarda da var. Necə deyərlər, danışmaqdan doymayacaqsınız. Təşəkkür edirik və
Keçidə Avrupa növbəti. Növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Patron tumlarıdır. Mənim anamın ən sevimli sponsorunu Yemir, təqdim siz? Edirəm. Niyə? Çünki mənim anam doğrudan da Patron tumlarını çox sevir. Amma yeri gəlmişkən də onu da vurğulamalıyam ki, reklamlarını da sevə-sevə izləyir. Çünki çox maraqlı reklam çəkilişlərimiz olur Patron tumları ilə bərabər. Bir şey də vurğuluyum. Patron tumları yalnız dadı ilə deyil, elə hədiyələri ilə də bütün ailənizi sevindirir. Amma bundan sonra hər şey daxildə də bizim izləyicilərimiz üçün maraqlı oyunlar keçirəcəyik və Patron şirkətindən hədiyələr qazanacaqsınız. Təşəkkür edirik Patron şirkətinə. Sponsorlarımızla bitirdik. Peçenli var. Aha. Dağdağ. Peçenli yiyisiniz. Bunlar bugün mənim studiyamda hər şey darmadağın elədilər. Biz Amma hal-hazırda biz artıq yemək hazırlamışıq. Belə qəşəng bir dənə. Sizə hazırlamışıq ki, yəni yiyə bilərsiniz. Yiyin, nuş olsun, biz Ağa Kərimin hazırladığı omleti yiyəcəyik. Siz orada yanmış qorəyinizi yiyin. Biz sizin verişinə bunu yandırdıq, bizə qonaq dəvət ediblər, nuş olsun verişinə. Gör, orada nə var edəcək? Orada mətbəxi yandırarsınız. Burada yeməyi yandırdınız, orada mətbəxi yandırarsınız. Ona söz verinir, söz verinir. Onsuz da Ağa Kərimlə biz düz gəlmirik. Onun mətbəxini yandırmağınıza mən razıyam. Razıyam, mən. Amma ki, artıq mövzumuza keçid almaq istəyirik. Bəli. İlk öncə mövzunu necə başlayaq? Bir sujetimiz var. Əslində, Tolik fikirləşirəm ki, öz fikirlərini söyləyib prodüser olaraq. Amma bu günləri, belə deyək, ulduzlarımızın onlardan da, belə deyək, də parlayan övladları. Çalışan yoxsa? Çalışan. Onlardan da fikirləşirəm ki, bugünkü gündə çalışan övladları. Aysun düzdür, 3 gündə mahnı ifa edib, ondan sonra fotosessiyasını təqdim edib. Amma baxışına baxanda Rəqsana xanımın axırıncı mahnısından çox baxış sayı yoxub. Maşallah. Mən fikirləşirəm, bundan sonra sən oxumayacaqsan, qızım. Bu sənin axırıncı efirin olacaq. Amma gəlin, biz Tolikin sücətini izləyək. Daha sonra elə bugünkü qonaqlarımızın fikirlərini də alacaq. Və Aysun bugünkü gündə müğənni kimi başlayıb, yoxsa həvəskar kimi bu haqda da danışacaq. Amma mən çox istəyirəm ki, bu günləri Rəqsana xanımı da elə Moskvadan canlı-canlı efirimizə qoşaq. Çünki anı olaraq onun fikirləri bizim üçün çox önəmlidir. Gəlsin sücət. Məşhurların məşhur olmağa can atan övladları şov biznes nümayəndələrinin mövzusu oldu. Heç kim öz malına, öz aşına turş deməzlər, deyirlər. Ailələri etiraz eləsə də, övladlar valideynlərinin yolundan davam etmək istədi. Həmişə atam yanda olmuşam, atam dəstəklə. Hal-hazırda o demək olar ki, əsas orta məktəb dəstərinə üstünlük vermişik, bir az musiqidən ayırmışıq. Çox efirlər aparmıram. Yəni, balaca yaşından ulduz xəstəliyinə tutulur, təbii ki. O baxımdan ola bilsin ki, razı olmurlar. Hər şey daxil komandası bu dəfə yerli məşhurlarımızın övladlarının istedadlarını araşdırdı. Başlayaq xalq artisti Aygün Kazımovanın qızı İlqarə Kazımovadan. Beş yaşından mahnı oxumağa başlayan İlqarə uzun müddət Aygün Kazımovanın konsertlərində çıxış edir. Müğənniliyi ilə yetinməyən İlqarə özünü tam məxfi filmində aktrisa kimi də sınadı. Aygün xanımın qızı İlqarə uşaqlıqdan oxuyur. Aygün xanımın Heydər Əliyev sarayı keçmiş Respublika sarayında anası ilə eyni səhnəyə çıxmışdı. Yəni, onun qanında var o. Hazırda televiziyalardan uzaq gəzən məşhurun artıq çəkə aldığı deyilir. Görünür İlqarə anası kimi peşəkar yox, həvəskar müğənnilərdəndir. O bunu hobbi kimi eləyir. Məncə onun axırıncı klipi xoşuma gəlmişdi. Motosikletin üstündə görmüşdüm. Çox bəyənmişdim. Yəni ki, onun oxuduğu janr tam başqa. Başqa dünyaların başqa-başqa insanlarıyı Hər an, hər saniyə bir yerdəyik, amma ayrıyıq. Bir zamanlar qızımı heç vaxt şov biznesə addım belə atmasına icazə vermərəm deyən müğənni Rəqsanə İsmailovanın qızı Aysun modelli edir. Deyəsən Aysun da İlqarə kimi bununla yetinməyib, müğənniliyə də can attı. Bizdə yeni başlayıb oxuyanı bir az türk fasona keçirlər. Bizim Rəqsanənin qızı Aysun oxumağa başlayıb. Rəqsanə mənə göndərmişdi o videosunu, baxdım. Videoda əslində Aysunun şəkilidir, amma mahnıdır. Belə baxanda pis deyir, amma
Rəqsana çox əziyyət çəkib bu yolda. Məncə necə qıyar ki, Aysun da gəlib bu yolda bu əziyyətləri görsün. Bəlkə də o Aysunun istəyidir. Ana da balasını heç vaxt qadağa qoya bilmir də bəzi şeylərdə. Nə bilim, uğurlar, amma ki, əsas odur ki, tutuzdurmaq var. Əməkdar artist Natiq Şirinovun oğlu Ümidi də yaddan çıxarmaq olmaz. Komandamız Şirinovları elə birlikdə görüntülədi. Atası oğlunun uşaqlıqdan istedadlı olduğunu deyir. Bəs oğlunun məşhurluğunda atasının rolu varmı? Heç kim yerini tuta bilməz. Hər kəs özüdür. Sizin də şəxsən yerinizi kimsə tuta bilməz. Ümid inşallah elə öz yerini tutacaqdır. İnanıram ki, təbii ki, hamımız kimdənsə, Allahın isə dünyaya gəlirik, onun övladı oluruq. Ümid də nağarada bir tələbə kimi, bir övlad kimi mənim yəni, necə deyələ, yetişdirdiyim bir insandır. Həmişə atam yanında olmuşam. Atamdan əlavə də işlər olur, atamın dəstəyi ilə. Təyyar Bayramovun oğlu Kənan Təyyaroğlu da məşhur övladları siyahısındadır. Kənan Bayramlı artıq iki müsabiqə qalibidir. Müsabiqə qalibləri olana qədər, yəni heç kim bilmir ki, o üzrsən, sırf mənim övladımdır. Yəni, müsabiqə qalib olandan sonra biliblər. Evdə o mühitdə böyüyür, yəni sənətkar ailəsində böyüyür, özü də o ruhda böyüyür, çünki onun üçün asan olur. Deyəsən, sevilən aktyor Rafael İskəndarovun oğlu da atasının yolunu davam etdirən övladlardan olacaq. Bunlar biz sevənlər, bunlar biz qoyuddur, bunların altıncısı buyun. Yox, bunların altıncısı buyun efridədir, sualları göndərin. Gücün başını bura, maykovu gey, kepkovu ta. Yayda çimərliklərə get, qışda onun xeyrinə bax. Nə deyəsən, istedad atadan övlada keçincə belə nəticə ortaya çıxır. Amma nədənsə, övladlarının şov-biznes aləminə girməsini istəməyən sənətçilərimiz də var. Neynəsinlər məşhurlarımız? O qədər əngəllərlə qarşılaşıblar ki, övladlarının da eyni çətinliklərlə qarşılaşmasını istəmirlər. Əndi biraz sadə görünür, tez popülarlıq görünür və bir nəfərin anası əgər popülardırsa, müğənnidirsə, o fikirləşir ki, mən də bir mahnı oxusam, İstər-istəməz tanınmış olacağım, kanallar məni çağıracaqlar. Amma bir şey unudurlar ki, kanal çağırsa da belə, ayın 31 günü 30-u efirdə də olsa belə, xalqın gözü tərəzidir, xalq hər adama pul verib öz məclisinə çağırmır. Mənim üçün, mənim evladım hamıdan gözəl ola bilər, hamıdan yaxşı ola bilər. Kimdən soruşsun, heç kim öz malına, öz aşına turş deməz də deyirlər. Ona görə Aybəniz xanım üçün, Rəqsanə üçün, Aygün Kəzimova üçün, hamı üçün evladları çox gözəl musiqiçi ola bilərlər, çox gözəl müğənni ola bilərlər. Amma necə ki, onların qiymətini xalq verib, evladların da sənətinə qiyməti xalq verəcək. Hamı sürətə baxır, bunlar bugün bizim mətbəximizi darmadağın etdilər. Yox, yəni... Nə etmişsinizsə, təmizləyin hamısını. Yox, təmizləyin. Düzəldirik. Məcəl, gəl. Yox, düzəl. Bax, elə sən o qaşıqları yığacaqsan. Yığ, bir-bir. Ay, sağ ol. Bir-bir yığamısını. Biz yemək də hazırlamışıq. Amma yəni, boş qabın qırılmağı xeyrədir. Bunu da biz özümüz hazırladıq. Üzr istəyirəm, bir boş qabın qırılması xeyrədir. Onun boş qabın qırılması nə şey olur, yozulur. Nə yozulur? Ziyan, konkret ziyandır. Nə var ya? Bəlkə burada pişik var idi. Hə, 3 dənə ev pişiyi. 3 dənə. Biri birindən maşallah böyük. Ya, sən pufet pişiyisən. Ana pişiyəm mən, ana pişiyi. Babat yiyən pişiyi. Heç olmasa bişirdiyinizi yiyə bildiniz, onu deyil. Ha, bu yana deyil. Bənəli. Ona da verdik. Hazırlayıb verdik süfrəyə. İnan, yeməyə qarşı bütün iştahım keçdi. Çox üzrəm, bir balaca sütündən götürüblər. Bunu aparan, yox, mən götürəcəyəm. Kimsə dişləyir yanında. Yəqin o dediyiniz pişik ola bilər. Ona oğlum, orada mən bir balaca sütündən götürüblər. Deyirəm ki, bir balaca. Yemək bişirirsiniz sabah. Bu çörəyi də belə işləməmişik. Sabah akşam saat 10-da Ailə Canlı serialı var.
Birisi gün akşam saat 8-də Xalqın Evi serialı var. Mübarək, ay mübarək. Onun başını bırak, buranı təmizləmək lazım. Mübarək, görəsən bizim bufetdə bunları eləyə bilərsən? Nələri? Sevgi xanımın bufetini belə dağıda bilərsən? Yox. Yox. Sən bolluğa düşmüşsən də demək. Yaxşı, kim çay istəyir? Kim? Çay lazım deyil. Çay lazım deyil. Yəni, mən onlara mətbəxə ötürürəm, onlar tərəfə. Biz mövzumuzu müzakirə edək. Çünki vaxtımıza çox az qalıb. Mən istəyirəm, Güləz xanım, əslində bugünkü gündə düzdür, etiraz edən valideynlər də var. Amma bugünkü gündə siz öz oğlunuza doğrudan da dəstəksiniz. Bunu verilişin əvvəlində də vurguladıq. Etiraz edənlərin səbəbi nə ola bilər sizcə? Mən narazıyam. Çünki bu, bilirsiniz, Ramiz mənim övladdır, sənət aləmindədir. Bu, bizdən asılı olan bir şey deyil. İstər-istəməz yol özü aparır o istiqamətə. Verici verilibsə, səsi varsa. Mən tar sənətinə qoymuşdum, bilirsiniz. Gözəl tarif fəaliyyət. Gözəl sənətkarlardan da dərs alıb, məşhur sənətkarlarımızdan. Amma birdən gördüm, həm ifa edir, həm oxuyur. Yəni, xalası da dedi Gülyana xanım ki, yox, oxumalıdır və səlam. Niyə də narazılıq eləyim, əgər tamaşası tərəfinə sevilirsə, qəbul olunursa? Oxuya bilməsə, təbii ki, mən icazə verməzdim. Aha. Amma sürəti izlədi, söylədi ki, Tolik lap belə baltaladı. Fikirləriniz bununla bağlı? Bəlkə başqalarına, oxuya bilməyənlərə deyir o indi. Amma burada heç kimi atmaz məncə sözü. Yox, təbii ki, buradakılarına bəlkə də aid deyil, bəlkə də aid indi onu təbii ki, Tolik özü sözü bilər. Yaxşı dedi ki, xalqın gözü tərəzidir. Hər şeyi xalq seçir və bəyənir, dəvət eləyir. Aha, Aysun, sənin fikirlərin çox maraqlıdır. Çünki mamanın etirazını biz Seva ilə bilirdik. Hər zaman bizlə də danışanda söylürdü ki, mən bu sənətdə, bu yolda o qədər əziyyət çəkmişim ki, mən istəmərəm mənim övladlarım bu əziyyəti çəksinlər. Bəlkə də səndə arxayınlıq yaranıb ki, ana mənim yanımdadır. İstədimsə toya gedəcəm, istədimsə getməyəcəm. İstədimsə bu sənətdən pul qazanım, qazanacam, istədimsə qazanmayım, qazanmayacağım. Yəni, sən bugünkü gündə sırf sadəcə ifa etmək istədiyin üçün bunu seçmişsən, düzdür? Belə deyim, mənim öz peşəm, öz sənətim var. Mən bilirsən ki, modelyerəm, dərcə sizin də klipinizdə işləmişim. Modelyer. Bəli. Mənim öz sənətim var. Sizin də bir klipinizdə düzdür, Aysunla bərabər çalışmışıq, ürəyim adlanır. Mən deyim ki, müğənniyəm, mən müğənni olacam, ay mən bir nömrə olacam, elə bir şey yoxdur. Sadəcə həvəsim var. Özümü yoxlamaq istədim, baxım necə alınır. O da gördüm ki, sevildi də, bəyəndi də. Yəni ki, səs var ya, yox. Amma yeri gəlmişkən də... O hardan yanır. Bu hardan yanır. O yandırmaq istəyir. O yanır, yandır onu. Yanmır. Yanmır. Allah, bunlar düz studiyanda. Femina yandı, ay mamam. Allahım, yani. Allahım. Aydın. Studiyam dağıldı. Sizi bir də heç kim olaq çalışmıyor. Biz bilirdik ki, siz əsəbləşəcəksiniz, ona görə sizə gül də gətirmişik. Buyurun, bu sizin, bu da sizin. Amma hal-hazırda mən istəyirəm bir şey də vurgulayım ki, Aysunun ilk mahnısı elə Zülfü Bədalovu məxsusdur. Gəlin elə dinləyək, daha sonra istəyirəm ki, mahnı ilə bağlı fikirlərimiz də söyləsin amı. Buyur. İllər olmuş, hələ dözümüm var. Üzümə bir dəfə gülmədi həyat, axı nə qədər olar. Dedilər baxıb sağına soluna, amma yaraşam yox. Barışaram mən, dönərəm ancaq, bircə şərtim var. Yazsın mənə, darıqdığını yazsın mənə. Sevdiyini o. Yazsın mənsiz ağladım. Ağladığını yazsın mənə.
olmuş, iller olmuş, hele gözümün var. Üzüme bir defə gülmedi hayat, axı ne kadar olar. Dediler baxıp sağına soluna, ama yaraşanı yok. Karışarım ben, dönerim ancak, bir şartım var. Edirik. Yeri gelmişken yerin rahatdır Zülfiqar. Çok. Bəli. Zülfiqar. Niyə Zülfiqar? Çünki bizdə öz aramızda, dost tanış arasında Siyavaçıqama Zülfiqar deyə müraciət edirlər. Çünki bizim mən belə balaca kruqumuzun belə deyək də Ağsaqqalı Zülfiqardır. Onun üçün Zülfiqar, yeri gəlmişkən də hal-hazırda bizi izləyənlər. Bayaqları söyləmişdik ki, Tovuzda adət-ənənəyə uyğun olaraq əslində onlarda qırağa vermək olmaz qızı və qırağdan qız alıb evə gətirmək olmaz. Olmaz deyəndə mövzu... əslində onlar, sadəcə onlar onu qəbul edir. Amma bu mövzu mən fikirləşirəm ki, bizim tamaşaçılarımızın ən yaralı mövzusudur. Çünki dayanmadan hal-hazırda yazırlar, qızlar şikayətlənir. Ki, deyir, anasını heç mən görməyib, amma bəyənmir. Amma deyir, mən onun anasını çox sevirəm, öz anam kimi sevirəm. Amma onun anası məni tanımır, amma mən oğlunu almaq istəmir. Sonra bəylərimiz yazıb ki, evim yoxdur, işim yoxdur deyə qızı vermirlər mənə. Qardaşı, yəni, gəd işdə, ev sahibi ol, xahiş eləyirəm. İnşallah. Sən kim qız verər? Mən vermərəm şəxsən. Amma mütləq edəlim ki, əgər işi onun... Zara, çox xahiş edirəm. Mahnı çıxınca başa düşürük. Amma bizim Xəzərdə işi olmayanlarda müraciət edə bilər. Amma Xəzər kanalda təbii ki, çalışmayacaqlar. Bizdə radio vasitəsilə Fira ilə Azər aparır. Bəli. İşverən. Verişin adı işverəndir. Onun üçün müraciət edirsiniz. Doğrudan da, yəni mən gözümün... Doğrudan işverəndilər, ha! Belə özünə yaxşı maaşa iş tapırlar. İş saat sonra maaş Hər şey yerli yerində Bəli. Müraciət edə bilərsiniz doğrudan, əziz bəylərimiz və xanımlarımız. Kim ki, şikayətlənir ki, qızı mənə vermirlər ki, işim yoxdur. Sonra şikayətlənir ki, kasıb ailənin qızıyam deyə, o da imkanlı ailənin oğludur deyə oğlunu almır məni. Yəni, heç narahat olmayın, mən sizin üçün bir mövzu qoyub, gələn həftə bunu müzakirə edib. Elçi də gedəcək sizin üçün, belə efirdən də müraciət edəcək. Geri gəlmişkə, elə işverənləri də verilişimizə çağırarıq, onlar da işverənlər. Bəli, dəvət edəcək verilişimizə işverənlər ki, kömək olsunlar, yardımcı olsunlar bizə. Amma hal-hazırda mən istəyərdim ki, Güləz xanım, Aysunun ifası ilə bağlı sizdən bir fikir alım. Çünki istəmirəm, yeni başlayır, gəncdir, özü də ona da yanaşı bir şey də vurgulamalıyıq ki, həvəskardır. Yəni, heç vaxt söyləmir ki, mən sənətkar olacam, mən onu edəcəm, bir nömrə olacam. Sadəcə özü üçün. Amma həvəskardır. 55 min izləyicisi artıq görürsünüz bir mahnıya hələ gəldiyində. Görün, gələcəyi çox sevilər inşallah. Valla, yeni qədəmlərini basır, uğurlar arzulayıram. Şirin səsi var, gözəl hərəkətlər, plastika deyirdi, belə incəcək bir gözəl qızımızdır. Uğurlar arzulayıram. Bəyəndim, çox. Güləz xan, biz necə oxuduq arxada?
Biz necə oxuduq? Siz... Yəni sən sola gerdin, mən çox bəyəndim. Möhtəşəm idin. Biz əslində əkiz qardaşlarıq. Əkiz bacılar var deyə. Əkiz bacılar var deyə. Özümüz istəmirik. Sən deyəsən bizim ikimizi birləşdirib bir eləyiblər. Heç nə olmaz. 300 olduz artıq. Yox, biz əkizik. Mən iki əkiz birləşdirdim. Əkizdirlər. Siyəmə sadəcə deyir, səhnədə iki əkiz bacılar deyə. Səhnədə iki əkiz olduğuna görə bəli. İstəmədi biz əkiz kimi özümüzü təqdim edək. Birimiz kökəldi. Yəni bizə görə özlərini fəda verdilər. O vaxtı Acun da verilişinə getmişdi, amma bizdən qabaq siz getdiyinizə görə biz artıq verilişinə imtina edirik. Təkrarçılıq olmasın deyə yeri, yarı yoldan qayıtmış. Amma eləmişsiniz. Bizim qabağımızı heç kim kəsə bilməyəcək, eyb yoxdur. Biraz əsəbi tayımdır, bu mən biraz əsəbi tayımdır. Məlum olamıyım o. Ramiz müəllim, əslində danışırıq ki, sənətkarlarımızın övladları da bu sahəni seçirlər. Sizin övladınız da, səhv etmirəmsə, elə aktordur, düzdür. Buna fikriniz, yəni ki, əleyhinə olduz, dediniz ki, istəmirəm, yoxsa sadəcə istedadı var, buyursun. İkinci variant, bəli, mən həmişə onun tərəfdarı olmuşam ki, insan sevdiyi və bacardığı işlə məşğul olmalıdır. Çünki işi sevə bilərsən, onu bacarmasan, onda hörmətin olmaz. Bacararsan, amma sevməsən, onda da ruhun olmaz. Ona görə mən həmişə, övladlarım həmişə demişəm, bacardığınız və sevdiyiniz işlə məşğul olun. Və mən həmişə qəribə gəlir o sənət adamları deyəndə ki, mən bu yolda o qədər əziyyət görmüşəm, istəmirəm övladım. Ya bu əziyyəti çəkməsini kim səni tanıyacaqdı? Heç elə bir sənət yoxdur ki, əziyyət olmasın orada. Elə istədim, mən deyim ki, bir iş yoxdur. Ona görə uğurlar arzulayıram gənclərə və çox gözəl məlahətli səsləri var. Dəstək olmalıyıq, arxalarını məktəb öyrən sənət. Yəni, get-get asanlaşır olsun. Get-get asanlaşır, yaxşılaşır. Aha, amma indi Aysunun fikirlərini almamışdan öncə, ay Rəqsana xanım, xahiş edirəm, telefonlarımıza cavab verin. Çünki Rəqsana xanımı yuxudan oyatdıq, deyəsən, yenidən yatdı. Baxmır heç bizə. Rəqsana xanıma mən muğam dərsi bir ay keçmişəm. Bizim gözə sənətkarımız Teymur Əmrah zəng elədi ki, gül, bəs belə bir xahiş. İnanın, mən Rəqsanədə kəşf elədim. Muğam ifaçılığını çox qəşəng. Maşallah. Maşallah. Göz dəyməsin. Öyrənmişdi. Aysun, buyur. Əslində bəyatların süjeti də izlədik. Süjetlə bağlı da fikirlərini almaq istəyirik. Ümumilikdə necə davam edəcəksən, nə etmək istəyirsən? Belə baxanda indi hər birimizin yəqin ki, göz qabağında böyüyüb deyə Aysun. Hamımızın Aysun 13 yaşında qız kimi qalıb fikrimizdə. Amma bugünkü gündə Aysunun artıq 20 yaşı var. Öz sərbəst seçimi var. Artıq uşaq da deyil. İstədiyi peşəni də seçə bilər. Bu çox normaldır. Amma tamaşaçıların fikrində Aysun hələ o 13 yaşlı Rəqsanə xanımın qızı olaraq, balaca qızı olaraq qalıb. Artıq bu fikirlərdən, belə deyək də, çıxmaq lazımdır. Çünki bugünkü gündə artıq yaşı da az deyil. Onun üçün Aysun, buyur. Mən yenə deyirəm, mən müğənni deyiləm. Nə də ki, profesional müğənni olmaq da istəmirəm. Sadəcə həvəsim var. Həvəskar müğənni deyək, arada bir özüm üçün. Mənim arada bir, onu da sizə vurgulayım ki, arada bir deyir, qiyməti yarım saat 5000, albom hazır. Sən mənim canlı yayımlarımı yaxşı izləyirsən. Həvəskar. Yəni, neçə ildir biz Sevçqam sənlə qiyməti belə balaca-balaca artırdıq. Sevçqə, sən anı Rəqsana xanım deyil, onun üçün sən yavaş-yavaş qaldırmışsın qiymət. Yəni, 5000, razıyam. Elə qiymət qoymaq lazımdır ki, sənə qiymət versinlər. Aha, düz edirsən. Amma mən çox xahiş edirəm, seriallarla bağlı bugün çox az danışdıq. Əslində, bilmirdim bugün, danışma, çox üzr istəyirəm. Yandırmaq ilə məşğul. Yandırmaq ilə heç olmasa bir qısaca olaraq yenə də Xalxın evi haqqında danışaq. Xalxın evi haqqında Məciddir və Mətləbdir. O biri aktorlarımız yoxdur, əsas rolda. Sən danış da, mən bəxtin çox danışıram, yandırırım hər şeyi. Hə, yaxşı. Bir dənə 2 saatlik efirdə 5 dəqiqədən sonra Mətləbə söz verərsiniz, tamaşaçılarla sağollaşaq. Hələ salamlaşmayayım. Mən namıyla sağollaşıram. Sağ olun. Xalxın evi serialı doğrudan Azərbaycanın gözəl cuşələrindən birində çəkilir, yəni təbiətdir. Orada hərənin çox maraqlı... Uşaqlara iş verir də, iş verən verir. Xızı dağları. Siz əqvim mən olduq. Yəni, gedirik, xızı dağlarına gedirik. Verdik də. Yox, 5 dəqiqədə belə geçsin. Mən heyran etdiniz o dağları, Mən heyran etdiniz o dağları, dağları.
mən sizə nə öyrətdim? 10 saniyə vaxtınız varsa, Zəngilan da bizimdir, Tovuz da bizimdir. Tez olun. Zəngilan da bizimdir, bizimdir, bizimdir. Tovuz da bizimdir, bizimdir, bizimdir. Şəmkir də bizimdir, bizimdir, bizimdir. Bizimdir, bizimdir, Masalura bizimdir. Şəkil də bizimdir. Bütün Azərbaycan bizimdir. Düz deyirik də bizimdir. Hər yer bizimdir. Azərbaycana aid nə varsa hamısı bizimdir. Hə, yəni onu deyirdim də, serialdan danışırdım axı. Hə, orada doğrudan hər kəsin çox gözəl, hə, hər kəsin mətləbdir də. Sağollaşdım bəs deyir. Bütün tamaşaçıları dəvət edirik xalqın evinə baxsın və bütün zövqlü tamaşaçılar da ailə canlayır. Yəni, sondan 24-ü saat 8-də, akşam saat 8-də. 23-ü, yəni sabah, akşam saat 10-da ailəcanlı serialıdır. Baxa bilərsiniz, indi özünüz bilərsiniz. Amma mütləq bazar günü, akşam saat 8-də Xalqın Evi serialıdır. Hətta biz özümüz də baxacaq. İnşallah, mən özüm ailəcanlıya baxacaq. Saat 10-da yatmam var. Mən üzr istəyirəm, ailəcanlı olanlar ailəcanlıya baxsın, Xalqın Evində qalanlar var. Onlar Xalqın Evinə baxsın, reyting bəs edin. Yəni, doğrudan çox maraqlıdır. Hər iki serial biz indi bu proseslərdə həm iştirak edirik, həm aktyor kimi, həm bütün ssenariləri bilirik. Xalqın Evi ailəcanlı serialını da, yəni ssenarisini bilirik. Doğrudan yalan deyir, bilmir. 5-ci seriyadan olur. Mən sabahçı seriyadan danışıram, istə serialdan. Yavaş-yavaş sağollaşıraq, amma görüşmək ümidilə təbii ki, sağollaşıraq. Yenə də burdan bütün Anarın kollektivini salamlayırıq. Zəhmətim, saçımıza görə mən istəyirəm Sabina İmanovaya təşəkkür edim. İllərin peşəkarıdır. Əlin qolun dərd görməsin inşallah. Makyajımıza görə isə mənim Babəkimə təşəkkür edirəm. Çox sağ ol. Babəkim deyirəm, nişanlısı qısqanır, amma qızım qısqanmağa dəyməz. Çünki biz çalışanlarımızla, bizim əziyyətimizi çəkən insanlarla doğrudan çox mehribanıq, onun üçün elə deyirəm. Təşəkkür edirik ki, hər səhər bizim əziyyətimizi çəkirsiniz. Əlaqə nömrələri Instagram vasitəsilə izləyə bilərsiniz onların səhifələrini. Qeymimizə görə isə 28 molda yerləşən Mango-ya xüsusi təşəkkürlər düşür. Hal-hazırda qeymlərimizə də endirim var. Onun üçün də mütləq müraciət edin. Əmin olun ki, peşman olmayacaqsınız. Bəli. Cahan qrupu dəyərli musiqiçilərimiz. Gəldiyiniz üçün təşəkkür. Bütün sponsorlarımıza təşəkkür edirik bizimlə bərabər olduqları üçün. Qonaqlarımız çox sağ olun. Bugün həftə sonunu yaşadıq. İş həftə sonudur təbii ki bizim üçün. Artıq istirahət, altı bazar. Amma pozitiv çox pozitiv. Enerji təşəkkür edirik sizə. Tez-tez görüşmək ümidi ilə. Mən əminəm ki, hər iki serialın kollektivini, komandasını tez-tez verilişimizdə görəcəyik, amma ayrı-ayrılıqdan. Sonda isə mən təbii ki, istəyərdim ki, Respublikamızın xalq artistinin ifası ilə verilişimizi yekunlaşdıraq, bitirək. Bu həftə sizinlə sağollaşaq. Amma təbii ki, Gülaz xanım, istəyirəm siz də sağollaşasınız tamaşaçılarımızla qısaca olaraq. Sabah üçün gözəl gün yaşatdınız bizə, zövq aldım. Mən də izləyəcəyəm filmlərinizi və mən də arzu eləyirəm, xahiş eləyirəm, sevə-sevə baxsınlar, sevməyərək yox. Çünki çox gözəl anlar yaşayacaqlar. Oxuyacağım gülərək, güləcəklər, gülüş dolu günlər və istəyirəm küsümə məndən mahnısı gəlsin. Gözəl sənətkarımız, musiqisi, professorumuz Zamiq Əliyevə məxsusdur. Bilirsiniz ki, həm gözəl bəstələri ilə, bütün dünyada sevə-sevə nəğmələri ilə, bütün dünyanı dolaşıb tərənnüm eləyən gözəl sənətkarımız Zamiq müəllim salamlayıram, izləyir bizi. Və sözləri Adil Mürşidoğlunu salamlayıram hər iki sənətkarımızı və təşəkkür edirik. Başına çıxan maral, boynun büküb baxan maral. Dar başına çıxan maral, boynun büküb baxan maral. Yad görəndə qaçan maral, küsmə mənə dünyası gələn. Dövrən keçər qalmaz belə, bülbül həsrə qalmaz belə. Qurban olun şirin dilə, küsmə mənə dünyası gələn. Ürəyim duvar bağladı, bağladı. Sənsiz gözlərim ağladı.
keçər qalmaz belə. Bülbül həsət qalar bilə. Qurban olum şirin dilə. Küsmə mənəm dən yaxın gəl. Dövran keçər qalmaz belə. Bülbül həsət qalar bilə. Qurban olum şirin dilə. Küsmə mənəm dən yaxın gəl. Qocalmışam yan qaçırsan, yoxsa gizli sirr açırsan. Qocalmışam yan qaçırsan, yoxsa gizli sirr açırsan. Günəş təki nur saçırsan, küsmə mənə dünyasın gəl. Dövran keçər qalmaz belə, bülbül həsrət qalmaz gülə. Qurban olum şirin dilə, küsmə mənə dünyasın gəl. Keçər qalmaz belə, bülbül həsrət qalar gülə. Qurban olum şirin dilə, küsmə mənəm dən yaxın gəl. Dövran keçər qalmaz belə, bülbül həsrət qalar gülə. Qurban olum şirin dilə, küsmə mənəm dən yaxın gəl. Çəkdim imtihana səni, vəfada tək yetirir, gərdişim zəmanə səni. Bu etibar ola bilməz bir özgə dilbərdə. Mən indi bilmişəm öz könlümə yeganə səni. Küsmə mənə dön yaxın gəl, küsmə mənə dön.